Aşağıdakılardan hansının qiyməti 90'ın 2%-nə bərabərdir? Videonu dayandırın və əvvəlcə özünüz tapmağa çalışın. İki cavab seçin. İndi isə gəlin birlikdə baxaq. Cavablara baxmazdan əvvəl ilk öncə 90'ın 2%-nin nəyə bərabər olduğunu tapaq. 2%-i burada qeyd edək. Bu elə 2/100 deməkdir. Bu halda biz 2/100/90 yaza bilərik. Bu elə 90'ın 2%-i deməkdir. 2/100 kəsrində sürət və məxrəci 2-yə bölə bilərik. Beləliklə, 2/100 elə 1/50-yə bərabərdir. Onda burada 1/50/90 yaza bilərik. Gəlin görək, başqa nə şəkildə yaza bilərik. Burada 2% onluq kəsr şəklində yaza bilərik. Bu halda %2-ni 0.0 onluq olduğu üçün yazırıq. 2 ədəd də yüzlük olduğu üçün 2 yazırıq. Vur 90. Bunların hamısı 90'ın 2%-nin hesablanmasıdır. İndi isə gəlin cavablara baxaq. Burada 0.2/90 var. Bu doğru cavab deyil. Bu 20% deməkdir. Bunun üzərindən xətt çəkək. Burada 0.2/90 verilib. Bunu artıq yazmışdıq. Bu doğru cavabdır. 200/90 bu cavabda olduqca böyük cavab alırıq. Bizim cavabda 2/100 var. 200/90 yox. Bu da doğru cavab deyil. 2/90 bu da doğru cavab deyil. Burada cavab böyük ədəddir. Burada da 2/100/90 var. Biz bunu elə ən birinci yazmışdıq. Bu doğru cavabdır.